Salam, ben Sumqayıt Regional Mədəniyyət İdarəsi, Abşeron rayonu Xırdalan şəhər 11-ci musiqi məktəbinin direktoru əməkdar müəllim Kiram Manafov. Onlayn dərslər çərçivəsində mən bu gün kamançı ixtisası üzrə bir mütəxəssis olaraq istərdim ki, bu ixtisasın şagirdlərə tədris olunmasında, onlara aşılanmasında vacib, mühüm olan məqamlara toxunum və mən də öz məsləhətlərimi verim. Kamança adəti bir neçə ildir ki, artıq UNESCO-nun qeyri-maddi mədəni irs üzrə reprezentativ siyahısına daxil edilmişdir. Və bugün ölkəmizdə bu alətin ifaçıları, ustadları, sənətkarları bəs qədər vardır. Lakin son illər mən deyərdim ki, keçirilən müsabiqələrdə mən şahidi olmuşam ki, bu aletin düzgün tutulma qaydası, ona yanaşması, hətta hər bir bölgədə mən deyərdim ki, düzgün, onun əsası bünövrəsi hardasa düzgün qoyulmur. Və bu məqamlara bu gün mən toxunmaq istəyərdim. Nə? O səbəbdən ki, çünki hər bir ifaçının gələcəkdə həqiqətən musiqisi ifaçı kimi yetişməsində onun hansı bir ixtisasa gəlməsindən asılı olmayaraq, yəni ki, onun alətlə təması, alətlə davranışı və bu alətin tutulma qaydası onun ifaçı kimi yetişməsində çox böyük rol oynayır. Əgər düzgün alətlə tanışlıq düzgün olarsa, onun tutulma qaydası düzgün olarsa, bu ifaçının ən azından müəyyən qədər faizində, yəni ki, onun ifaçı kimi yetişməsində çox böyük rol oynayır. Mən rastlaşdığım o məqamlar ki, var ki, yəni ki, düzgün tutulma qaydası deyil bu alətin. Ona görə bugün istərdim ki, sırf alətə yanaşma və onun düzgün tutulma qaydasına olan iradlarımı bildirim və istərdim ki, bununla tək bizim şagirdlər deyil, hətta bölgələrimizdə olan şagirdlər də bundan bəhrələnsinlər. İlk növbədə bir kamançanın təbii ki, tutulma qaydasında, yəni ki, deməli, sol əlimizdə, yəni ki, kamançanın özünü tutanda, bu kamançanın, deməli, qol hissəsində aşırıların bitdiyi, yəni ki, bu üst xərək dediyimiz yer ki var. Yəni burada sol əlin bu hissəsi tam olaraq burada oturur. Lakin bəzi hallarda mən deyim, rastlaşdığım hallarda, yəni ki, çox yerlərdə mən görürəm ki, buna diqqət yetirilmir. Bu bəlkə də bilərəkdən deyil, sadəcə diqqət yetirilmir. O mənada ki, yəni ki, əlin iç hissəsi, deməli, kamançanın qoluna demək olar ki, tam oturulur və bu da düzgün deyil. Çünki barmaqların işləməsinə, gələcəkdə hər hansı bir əsərin çalınmasında bu çox böyük maneələr törədir. Ona görə də çalışmaq lazımdır ki, ancaq sol əlin iç, deməli, baş barmaqlar, birinci barmağın, yəni ki, arasında olan məsafə tam oturaraq əlin bu hissəsi boşluqda qalsın ki, barmaqlar rahat sərbəst işləyə bilsinlər. Və qol olaraq, yəni ki, sol qol nə çox yuxarı, nə də çox aşağı müəyyən mənada tam bu tərzdə, yəni ki, dursun və kamançanı saxlaya bilsin. Bu bir tərəf. İkinci tərəfdən mən kamanla bağlı. Yəni ki, kamanın bugün tutulma qaydasında çox deyərdim ki, neqativ hallarla rastlaşırıq. Çünki kaman bilirsiniz ki, bu deməli çubuq hissəsi, tük hissəsi və bir də kəmər hissəsindən ibarətdir. Ona görə də yəni ki, kamanı tutan zaman biz ancaq onun deməli sağ əldə, yəni ki, kəmər hissəsindən istifadə edirik. Tük bəzi hallarda mən size deyim ki, son ifaçılarda görürük ki, baxırsan düzdür, gözəl ifaçılardır. İfa edirlər amma kamanın düzgün tutulmaması səbəbindən hər hansı bir problem də yarana bilir. Əksər hallarda mən görürəm ki, məsəl üçün ki, bu tük olan hissədən tuturlar və yaxud da ki, bir balaca arxadan tutaraq barmaqların düzgün qoyulmaması deməli, kamanın işləməsinə və əsas bilirsiniz ki, kamançada, yəni ki, çalanda bizdə biləklərdən istifadə olunur, biləngin gedib gəlməsində və bu düzgün tutulmayanda və biləngə mane olur. Yəni biləngin gedib gəlməsində artıq böyük maneçilər törədir, bilək işləmir. Və bu səbəbdən də gələcəkdə ilk illərdə əgər özünü göstərməsə də bir neçə ildən sonra həmin o
şagirdin, bu tədrisi gələn, bu ixtisası gələn bir şagirdin gələcəkdə ifaçı kimi yetişməsində çox böyük problem yaradır və onun artıq texniki cəhətdən onun üçün böyük problemlər yaradır və maneələr törədir. Deməli, mən bu hissədə indi kamançanı yetişməsindəyim ki, deməli, kamanla bağlı öz məsləhətimi verim. Kaman dediyim kimi, deməli, kəmər hissəsində bizim iki barmağımız, yəni ki, yerləşdirilir bu kəmərlə çubuq arasında olan məsafəyə. Bu sonuncu barmağımız artıq burada əksər hallarda mən görürəm ki, bunu da istifadə edirlər. Xeyr, bu düzgün deyil. Bunun istifadəsinə ehtiyac yoxdur. Bu artıq ayrıca bir barmaq, yəni ki, qatlanır. Və baş barmaq kəmanın bu üzərində, birinci barmaq isə bu hissədə olur. Deməli, biz burada bu nə məqsəd daşıyır? Mən onu istəyirəm, açıqlayayım. Qoy bilsinlər hamısı ki, bunun məqsəd, burada məqsəd nədən gedir söhbət? Burada məqsəd, deməli, bu kamanın tutulması, bu barmağımızın, baş barmağımızın, yəni ki, bu kamanın uc hissəsində bu formada, nə belə, nə belə, yəni bu formada, yəni ki, yanaki formada, yəni ki, oturmağı vacib şərtdir. O səbəbdən ki, deməli, biz bu barmaqla kaman görürsünüz ki, uzun bir çubuq, tük və kəmərsədə ibarətdir. Yəni, bu baş barmaq olmayan halda bunun idarəsi, idarəçiliyi itir. Bunu tənzimləmək olmur kamanı. Ancaq bu baş barmaq vasitəsilə, baş barmağı bura qoyanda, deməli, görürsünüz ki, istənilən anda yuxarı-aşağı istifadəsi mümkündür. Kamandan istifadə qaydası. Və bu kamanı sağa-sola hərəkət edətlərəndə isə, yəni ki, hansısa bir barmaqlardan düzgün istifadə eləməyəndə artıq bilən işləmir. Və başlayır burada qol hissəsi işləməyə. Bu da bizdə müəyyən problem yaradır. Tutaq ki, kamanı hansısa bir, mən dediyim formada yox, başqa bir formada, negativ bir halla məsələsində, qeyri, düzgün olmayan bir formada tutsa, məsələsində burada və yaxud burada, biz bunu, kamanı hərəkətə gətirəndə artıq bizim bilən hissəmiz işləmir. İşlədə bilmirik. Və bu da bizdə böyük problemlər yaradır ki, hər hansı bir əsərdən, hər hansı bir gələcəkdə bu hamur, belə xudur ki, etüdünün qanmanın çalışıcı ifası zamanı böyük problem yaradır. Lakin, dediyim formada, yəni kamanı saxlayan anda, yəni çox yüngül, rahat formada, yəni burada ancaq, yəni məsuliyyət düşür buranın üzərinə, burada qol, bilək sərbəst qalır. Və istənilən halda biz biləngi rahat işlədə bilirik. Əgər bu barmaq olmasa, bu barmaq buradan olsa, biləngi işləməsinə maneçilik törədir, biləngi işləməyəcək, texniki cəhətdən çox geri qala bilərik. Ona görə də bu barmağı bura qoyanda həm kamanın aşağı yuxarı idarəçiliyinə, həm də biləngi işləməsinə geniş imkanlar yaradır. Və artıq gələcəyinə qolla deyil, biləngi ifa edirik. Və məşğələlər zamanı da çalışıb bunların hansına fikir vermək lazımdır. İki növbədə, çünki həm sol əlin qolundan, yəni kamançanın qolundan tutaraq, kaman aləti saxlayaraq və həm də eyni zamanda kamanla boş simlər üzərində məşğələlər zamanı buna fərqətən buna çox ciddi riayət etmək lazımdır. Və baxmayaraq ki, ola bilsin ki, bu bir neçə dərsə, hətta bir neçə artıq dərsə tələb olunarsa bunun üçün ilk növbədə növrəni düzgün qoymaq lazımdır. Fikirləşmək lazım deyil ki, hansısa proqram üzrə biz gecikirik və yaxud da ki, hansısa proqram üzrə əsəri çatdıra bilmirik. Xeyr, ilk növbədə lazım olan müddətdən istifadə edib, artıq hətta lazım olan müddətdən artıq da istifadə edib, ilk növbədə boş simlər üzərində məşğələlərə biz önəm verməliyik və kamançanın tutulma qaydası, kamanın simlər üzərində, boş simlər üzərində hərəkəti və kamançanın özünün hərəkətinə diqqət yetirməliyik. Mən istərdim ki, ilk növbədə bugün ancaq hələ ki, kamança alətinin tutulma qaydasını bu formada, yəni şagirdlərin aşılanmasında diqqətli olaq və bunlar düzgün qoyulandan sonra, bunlar necə deyərlər, münövrə, təməl, düzgün olandan sonra mütəmadi olaraq gələcək dərslərimizə mən istəyərdim ki, artıq hissə-hissə qanmalarla, barmaqların qoyuluşuna,
barmaqların inkişafına, hansısa bir əsər üzərində isə artıq hissə-hissə gələn dərslərimizdə bunlara önəm verəyik.